mənim məhəbbətin oyuncağı imiş. Oxudum mən onu arzularından. Mənim gözlərimdə əksin getmiş, özgə gözlərində yer axtarırsan. Qədri bilmə ticarət, məlum ötən günlərin hər misal nə istək, nə də sevgidir. Sevgiyə ötəri yanmaq anladın. Ayrılıq qisməti həsrət edir. Bir də Bəhmənər Babzadə deyib ki, öz elobasını tərk etdiyindən təşnəlha donanır bayquş bu gündür. Çolların dibində tək bitdiyindən boynu büküş olur Bənövşənin. Ay dostlar, qəlbimdə min sözüm, min söhbətim var. Siz deyin, mən deyim, ürək doymaz. Yığılın, yığılın başıma dostlar. Mənim bir günüm de siz olun. Allah mübarək eləsin, Allah xoşbəxt eləsin. Bilmə də, əmmə də, Sərəstan əmiyə də, bu evin aqsaqqalı. Hamısına göz aydınlığı verir. Bu qapıya həmişə toya, şərlığa gəlir. Allah mübarək eləsin, qeydərin gözü. Neçə neçə ölkə gəzir dolar, öz əlimin yazı qışı yaxşıdır. Gürbət əlin gövhəri.